Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Daima çılgın hərəkətləriyle gündəmə gələn müğənni Səidə Sultan bu dəfə də izləyiciləri heyrətləndirməyi bacarıb. Bir az bizim media istinadən xəbər verir ki, səhnəyə içkili halı çıxdığı ehtimal edilən müğənni çılgın şəkildə rəqs edərkən yıxılıb. Sosial şəbəkələrdə paylaşılan görüntüləri təqdim edirik, nə olub dünyanın axırıdır, biraz az içdə ehtiyatlı ol yıxılanda nəsə olar axı ənə gözəl sənətkar xanim xanim amin.